Dubai şəhərində keçirilən Expo 2020 Dubai Beynəlxalq sərgisi çərçivəsində Azərbaycanın turizm potensialının tanıdılması məqsədilə Azərbaycan Turizm Bürosu və Yaxın Şərqdə turizm üzrə ixtisaslaşmış nüfuzlu şirkətlərin nümayəndələri əsasında işgüzar görüşlər keçirilib. Tədbirdə iştirak edən Azərbaycan Turizm Bürosunun baş icraçı direktoru Florian Zenschmidt Azərbaycana son illərdə Yaxın Şərqdən gələnlərin sayında ciddi artımın müşahidə olunduğunu bildirib. Görüşlərdə iki tərəfli əməkdaşlıq, tərəfdaşlıq əlaqələrinin inkişaf perspektivləri, ortaq layihələr, eləcə də beynəlxalq səviyyədə kütləvi təbliğat kampaniyaları məsələləri müzakirə olunub. Qeyd edək ki, sərgi gələn il mart ayına dək davam edəcək.